Asan Xidmət İndeksi üzrə 2022-ci il qiymətləndirmə nəticələrinə dair təqdimat keçirildi. Tədbirdə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və digər şəxslər iştirak etdilər. Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bildirdi ki, Asan indeksin həyata keçirilməsində əsas məqsəd dövlət xidmətlərini vətəndaşlara əlçatan etməkdir. Bugün Asan Xidmət İndeksi üzrə hesabatın açıqlanması oldu. Asan indeks Cənab Prezidentin fərmanı ilə 2014-cüdən etibarən Azərbaycanın bütün dövlət xidmətlərini qiymətləndirən bir sistemdir. Bu sistem əsasında hər bir dövlət xidmətinin, xidmətin bütün proseduru qiymətləndirilir, vətəndaşlığın məmnuniyyətinin ölçülməsi, şikayət və təkliflərin idarə edilməsi mexanizmi və s. Bu istiqamətlər üzrə dövlət orqanlarının xidmətləri müəyyən ulduzlar üzrə reyting olunur və burada aşkara çıxan nöqsanlar, problemlər hesabat qaydasına aidiyyatı qurumlara göndərilir ki, onlar növbəti dəfə öz xidmətlərini təkmilləşdirsinlər. Asan indeksin deməli, ümumiyyətlə, həyata keçirilməsi Cənab Prezidentin fərmanında da qeyd edilib, əsas məqsəd dövlət xidmətlərini vətəndaşlara daha şəffaf, daha operativ və əlçatan etməkdir və bu istiqamətdə də Azərbaycanda dövlət xidmətləri sahəsində çox ciddi işlər görülmüşdür. Asan Xidmət İndeksi vasitəsilə 2022-ci ildə Dövlət Agentliyi tərəfindən 24 Mərkəzi İcra Hakimiyyət Orqanının 254, 15 Yerli İcra Hakimiyyət Orqanının 171 və 9 Hüquqi Şəxsinin 74 xidməti daxil olmaqla ümumilikdə 499 xidmət qiymətləndirilib. Tədbirdə 2022-ci ildə Asan Xidmət İndeksi üzrə qiymətləndirmə ilə bağlı qısa təqdimat keçirildi və nəticələr açıqlandı. Mərkəzi İcra Hakimiyyəti orqanları arasında birinci yerə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, ikinci yerə Ekologiya və Təbii Sərvətlər Nazirliyi, üçüncü yerə Dövlət Statistika Komitəsi, həmçinin 2016-2021-ci illərdə ən yüksək göstərici əldə edən Dövlət Miqrasiya Xidməti mükafatlandırıldı. Daha sonra Mərkəzi və Yerli İcra Hakimiyyəti, habelə hüquqi şəxslər üzrə ən yüksək nəticələri olan qurumlar təltif edildi.